İndoneziya 10 yanvar 2000-ci il Səhər saat 5:00. Yırğalanan palma ağacları altında Adel təxminən 50 nəfər uşağı bir yerə topladı. O, "İrəli, məsihçi əsgərləri" ilahisini oxumağa başlayarkən səsi ucaldı. Uşaqlar da mahnını onunla oxumağa qoşulduqca Adel onların gözlərindəki qorxunu görə bilirdi. "Mən ölmək istəmirəm", deyə uşaqlardan biri ucadan dedi. Onun hələ 10 yaşı belə yox idi. "Biz ölməyəcəyik. Gəl birlikdə əl çalaq." Adel digər uşaqların səsi arasında eşidilə bilsin deyə birbaşa onun qulağına bu sözləri demək üçün ona tərəf əyildi. Qorxmuş oğlan həvəssiz olaraq onlara qoşuldu. Onlar yenidən titrəyən əlləri ilə əl çalaraq başqa bir mahnı da oxudular. Adel 1 mil aşağıda yerləşən yamaca doğru irəliləyərək qışqırıq səslərindən və qorxudan fikrini yayındırmağa cəhd edirdi. O bilirdi ki, uşaqları, xüsusilə də böyük uşaqları ağlamağa qoymamalıdır. Onlardan biri ağlamağa başlasaydı, hamı bərk təşvişə düşərdi. Adel onların cəsarətliyinə heyran qalmışdı. Hətta digər uşaqların ətrafında kiçik qruplar şəklində dəstə-dəstə yığılmış valideynlər belə ürəkli kiçiklərindən qüvvət alırdılar. Oxumağa davam etdikcə Adel toplanmış gənclərə diqqətlə baxdı və öz 2 övladını gördü. Kristinanın artıq 9, Cristiano'nun 7 yaşı vardı. Adel bir daha özünü inandırdı ki, cəsarətli ola bilər. O, öz uşaqları, bütün uşaqlar naminə cəsarətli ola bilər. Onun inamı ilk növbədə Məsihə əsaslanırdı. O, övladlarına görə, xüsusilə də Cristiano, onun kiçik Antosu üçün narahat olurdu. O, yaşına görə çox balaca idi. Adel sakitcə Allahın müdafiəsi üçün dua etdi və evindən qaçarkən Bibliyasını özü ilə götürdüyünə görə şükür etdi. O, Bibliyanın köhnəlmiş vərəqlərini çevirərək yaxşı bildiyi hissəni açıb ucadan oxumağa başladı. "Mən, məni qüvvətləndirən Məsih vasitəsilə hər şeyə qadirəm." Sonra Adel Bibliyanın saysız-hesabsız ilahilər çap olunduğu arxa hissəsini çevirdi və uşaqlarla birlikdə başqa bir ilahi oxudu. Onlar oxuyarkən uşaqların bəziləri aclıq və susuzluqdan şikayət etməyə başladılar. Onlar günortadan bəri təpədə idilər və indi artıq batan günəş səmada aydın, sarı-qırmızı şəfəqini salırdı. Onların kiçik İndoneziya adası olan Dodi adasında günün batması o qədər əzəmətli olurdu ki. Lakin həmin gün düşən toran onların kəndi üzərinə çökməkdə olan qaranlığa məşum bir giriş idi. Qəfildən Metsu uşaqların oxumağını kəsərək qışqırdı. "Qaç, Adel, qaç!" Adel təpənin kənarına doğru atıldı və solğun günəş işığı altında baxmağa çalışdı. O, sıldırım cığırı qalxan kişilərin süliyyətini güclə seçə bildi. Yenidən Metsunun səsi gəldi. "Uşaqları apar, Adel, tələs, siz cəngəlliyə doğru qaçmalısınız." Adel isə donmuş halda qaralan səmada tüstü qalxdıqca artıq yamaca doğru artan, çırtıldayan alov səslərindən iflic olmuşdu. Onlar bütün kəndə od qoydular. O bilirdi ki, onun öz evi daxil olmaqla bütün evlər məhv olacaq. O, seçim edə bilmirdi. O, qayalığa doğru yollanan Metsunun arxasınca getməli idi. Yoxsa uşaqların yanına qaçmalıydı. Bunların hamısı bir göz qırpımında baş verirdi. İnsanın bir anlıq həyatı gözünün qabağından keçdiyi kimi, Adelin də keçmişi və gələcəyi də ağlında qarşı-qarşıya gəldi. 2 gözəl övladı, sevimli həyat yoldaşı. Həyatı yaxşı keçmişdi. O, uşaqlara tərəf döndü. Sonra axırıncı dəfə Metsuya baxdı. Həmin anda o, çağırılmamış, məğrur 17 yaşlı bir gənci dikbaşlıqla anasının divanında oturan xatırladı. İndi yalnız Allah sizi bir-birinizdən ayıra bilər. İyul 1989. Ana, o meymuna oxşuyur. Mətbəx qapısından qonaq otağında gözləyən gənc oğlana baxaraq Adel narazılığını bildirdi. Bu, onun anasını təəccübləndirmədi. Adel ailə qurmaq üçün hələ cavan ola bilərdi, lakin buna baxmayaraq, cavan oğlanın inadlı qətiyyətinə az da olsa hörmət göstərə və qiymətləndirə bilərdi. O, hər gün təxminən eyni vaxtda onların evinə gəlirdi. Metsu hər gün özünü inamla divanda oturaraq eyni xahişləri bildirərkən, Adel daha yumşaq və ya zəhlətökən olub olmadığını bilmirdi.
Əslində Adel ona dəfələrlə cavab vermişdi. Lakin Metsu ya onun cavabını qəbul etmir, ya da özünü eşitməməzliyə vururdu. Mən ailə qurmaq istəmirəm. Mən hələ çox gəncəm. Hətta ailə qurmaq istəsəydim belə, səninlə ailə qurmazdım. Adel sözündən dönmürdü. Onun da 17 yaşı vardı və gözəlliyinin çiçəklənən vaxtı idi. Çox imkanları olduğuna baxmayaraq, o münasibət qurmağa heç bir maraq göstərmirdi. Metsu nə onun çılğın fikirlərini müzakirə edir, nə də inciyirdi. Metsu sadəcə orada oturub Adelə onunla ailə qurmalı olduğunu səbirlə başa salırdı. Hətta əgər sən mənim meymun kimi göründüyümü düşünsən belə, bu Allahın planıdır. Adel anasının gülümsəməsini tutaraq rişxəndlə güldü. Metsu heç də məyus olmadan bir daha sual verdi. Mənimlə ailə qurarsanmı? Adel cavab verməyə mənası olmadığını bilərək sadəcə Metsunun nə vaxt çıxıb gedəcəyini gözləyərək oturdu. Nəhayət Metsu getmək üçün ayağa qalxdı. Lakin getməmişdən əvvəl o üst göynəyini çıxarıb səliqə ilə qatlayaraq Adelin diz üstə qoydu. O dedi: Sən mənə cavab verməyəcəksən. Ona görə də budur. Mən olmayanda mənim köynəyim gözləyər. Adel onun gəncliyinə məxsus səmimi jestinə gülümsəməkdən özünü saxlaya bilmədi. Bəlkə də Metsu o qədər də pis oğlan deyildi. 3 aydan sonra Adel və Metsu artıq evlənmişdilər. Bu yerli adətlərə əsaslanan ənənəvi bir toy idi. Toy aydın bir oktyabr günü günortadan başlayaraq gecəyə qədər davam etmişdi. Şadlığa şahid olmaq üçün gələn bütün kənd sakinlərinə 2 cür yemək verilmişdi. Bu bir anlıq Adelin yenidən hələ çox cavan olduğu və evliliyin dəhşətli bir səhv olduğu barədə tez-tez bir-birini əvəz edən həyəcan, narahatlıq dalğaları ilə mübarizəsi kimi görünürdü. O bacı qardaşları arasında ilk ailə quran övlad idi. O bir həyat yoldaşı kimi öz vəzifələrini necə başa düşə bilərdi? Yalnız mərasimdən sonra pastorun sözləri təzə gəlinə rahatlıq gətirdi. Adel, indi səni və Metsunu yalnız Allah ayıra bilər. Adel toydan bir ay sonra hamilə qaldı və 9 ay bətninə daşımasına baxmayaraq uzun və gərgin əziyyətdən sonra uşaq ölü doğuldu. Adel və Metsunun qol qanadı sınmışdı. Lakin 5 aydan sonra Adel yenə hamilə qaldı. Bu dəfə uşaq 3 ay erkən doğuldu və onun yaşamasına ümid yox idi. Baş çəkməyə gələn dostları Adelə təskinlik və təsəlli verirdilər ki, uşaq öləndə möhkəm olsun. Mənim körpəm ölməyəcək, Adel inadla dedi. Onun ürəyində tamamilə əminlik vardı və o ailəsinin və qonşularının fikirlərinin təsiri altına düşməyi rədd edirdi. O, daha bir körpəsini itirə bilməzdi. Adel ehtiyatla yeni doğulmuş körpəsini yastığın üzərinə qoyaraq Allaha dua edərək yavaşca balaca qızı ilə danışdı. Kristina, sən nə üçün buradasan? Deyə pıçıldadı. Sən mənim bətnimdə 9 ayını gözləmədin, amma indi buradasan. Bap balaca olsan da, Metsu və mən səni çox sevirik. Mən bilirəm ki, Allah səni qoruyacaq. Amma onun ailəsi və həmkəndlərinin təəccübünə səbəb olsa da, Kristina sağlam uşaq oldu və 2 yaş yarımında onun qardaşı Kristiana da dünyaya gəldi. Adel və Metsu üçün bundan böyük xoşbəxtlik ola bilməzdi. Kristiana doğulandan sonra tezliklə onlar öz evlərinə köçdülər. Bu, əsasən bambuqdan tikilmiş 3 otaqlı ev idi və döşəməsi torpaq idi. Kiçik bir yer idi, amma onların idi. Güman ki, uşaqlar böyüdükcə onların daha yaxşı böyük evə sahib olmaq imkanı ola bilərdi. Bu, gələcək planlara daxil idi. Hələlik isə onlar Metsunun valideynlərinin evindən çıxdıqlarına görə xoşbəxt idilər. Adelin yaşadığı kənddə demək olar ki, bütün ailələr məsihçi idilər və o kilsənin gənclər proqramına şövqlə yardım edirdi. Onlar Kristina və Kristiana yaşlarında 50-dən çox uşaq vardı. Və Adel bir vaxtlar babasının ona oxuduğu Bibliya hekayələrini onlara oxumağı xoşlayırdı. Bu, onun babası kimi eyni işi görməsinə, müjdəni təbliğ etməyə bənzəyirdi. Hətta qonşu uşaqlarına oxunulursa da belə. Qarşıdan gələn cihad. Müsəlman qonşularının onları ilk rəsmi ziyarətinə qədər Adel və onunla bir kənddə yaşayanların həyatı demək olar ki, qayğısız idi. Adelin həmin vaxt anlamadığına baxmayaraq, vahimə əslində 1999-cu il sentyabrın 9-u. Geriyə baxdıqda Adelin heç vaxt onda bilməyəcəyi bir gün, günortadan sonra saat 3-də başlamışdı.
Ətrafda olan həyəcan səslərini eşidərək o çölə çıxdı və dərhal bayrağı götürdü. Onun üzərində böyük hərflərlə 2 söz yazılmışdı. Sinti Damai, yəni sülhü sevin. Bayrağın ətrafında yığılan dəstə Dahma adlı müsəlman kəndindən gələn 30 kişi, qadın və uşaqdan ibarət idi. Dodi cəmaatı, deyə qara dərili orta yaşlı kişi bəyan etdi. Biz sizin qonşularınızıq və biz bir-birimizlə sülh içində yaşayacağımıza söz verməliyik. Heç bir səs ucaldan quruğu yox idi, amma onun gürültülü səsi izdihamın arasında asanlıqla yayıldı. O toplantı evinin taxta tribunasına söykənərək dik durmuşdu. O dedi ki, müsəlman və məsihçi kəndləri arasında heç bir anlaşılmazlıq və ya savaş olmamalıdır. Onlar sülh içində yaşamalıdırlar. Tribun ətrafına toplaşan Adel və başqaları əvvəl heç bir qarşıdurma olmadığına görə bunun qəribə fikir olduğunu düşündülər. Lakin onlar günortanın yerdə qalan hissəsini də onlarla qalan adamlara dostcasına əl uzatdılar. Sonra həmin axşam Metsu yerli mədənlərdən işdən qayıdandan sonra Adel baş verənləri nəql etdi. Bəs şayələr necə olsun? Deyə Metsu soruşdu. 1999-cu ilin 9-cu ayının 9-cu gününün Dodi adasında yaşayan məsihçilər üçün qara gün olacağı haqqında qəribə şayə gəzirdi. Lakin Adel və Metsu bunun kimi şayələrə əhmiyyət vermədilər. İndi onlar müsəlmanların ziyarətini hörmətlə qarşıladılar və bunun təhlükəsiz olduğu ilə razılaşdılar. Əslində, uşaqları birlikdə oynadıqlarına görə şən bir mühit var idi. Milad bayramından dərhal sonra gənc tacir Yulpiusun adadan çıxmaq cəhdlərinin uğursuzluqla nəticələnib kəndə qayıtmasına qədər heç bir hadisəsiz və şübhəyə səbəb olmadan təxminən 4 ay keçdi və Dodi sakinləri düşündü ki, şayələr əsassızdır. Kənddən gedəndən sonra onu yenidən tezliklə kəndə qayıtmış görəndə sakinlər ondan nə üçün belə tez qayıtdığını soruşdular. Onlar mənə getməyə icazə verməzlər, Yulpius dedi. Kim? Nə üçün? Deyə bir nəfər soruşdu və digərləri də artan həyəcanla soruşdular. Yulpius sözünə davam etdi. Bilmirəm. Niyə? Bir neçə müsəlman məni saxladı. Birinci, onlar sadəcə mənə indi səyahət etməməyimi, bunun çox təhlükəli olduğunu dedilər. Mən etirazımı bildirərək onlara dedim ki, daha çox təchizatlar əldə etmək üçün mənə adadan getmək lazımdır. Lakin onların vecinə deyildi. Onlar daha da gərginləşmişdilər və görünür mənim məsihçi olmağım onlara təsir etmişdi. Mən onlar arasında özlərini sülh dəstəsi adlandıraraq bizi ziyarət edənlərdən olan bəzilərini xatırladım. Mən başımı bəlaya salmaq istəmirdim, ona görə də dönüb evə qayıtdım. Adel, Metsu və bir çox başqaları sentyabrın 9-u barədə yenidən düşünərək Yulpiusun danışdığı əhvalat haqqında götür-qoy etməyə başladılar. Lakin yaxınlaşan təhlükəyə heç bir sübut olmadan onlar heç bir şey edə bilməzdilər. Sonra yanvarın 10-da onların ən çox qorxduqları şey qəzəbli qasırğa kimi kəndə yayıldı. Adel günorta çağı nasaz Kristiano ilə dincəldiyi zaman qonşuları arasında artaraq insanı yerindən oynadan səs onları oyatdı. Adel qapıdan çölə çıxdı və uzaqda gördüyü hündür tüstü sütunlarından dəhşətə gəldi. Yaxınlıqdakı məsihçi kəndi yanırdı. Sonra çaxnaşma səsləri daha da artmağa başladı. Onlar evlərindən qaçmalı idilər. 3000 silahlı müsəlman onlara yaxınlaşırdı və yaxınlaşan cihadı dayandırmağa heç bir ümid yox idi. Adel, Kristina və Kristianonu çağıraraq içəri qaçdı. Amma cavab gəlmədi. Adel dəlicəsinə uşaqları axtardıqca, çölə çıxıb onları səslədikcə ürəyinin döyüntüsü artırdı. Axırda kimsə ona dedi ki, onlar artıq kəndin dalında olan dağa qalxırlar. Adel yenidən bəzi şeyləri tələsik götürmək üçün içəri girdi. O, yenidən qapıya tərəf gedəndə stolun üstündə Bibliyasını gördü. Onu götürüb qaçdı. Ana, biz öləcəyik. 10 yanvar 2000-ci il, bazar ertəsi, saat 6:00. Metsu və kəndin digər kişiləri təqribən 4 saat müsəlmanların qarşısını ala bildilər. Amma onlar çox idi və xəncər, məşəl və odlu silahlarla yaxşı silahlanmışdılar. İndi bütün kənd od tutub yanırdı və izdihamın Allahu Əkbər, Allahu Əkbər sözləri hər yeri bürümüşdü. Metsu və digər kişilər cihad döyüşçülərinin onların kəndlərini dağıtması ilə kifayətlənəcəyinə ümid edərək dəlicəsinə sürüşkən torpaqla qaçıb canlarını qurtarmışdılar. Əksinə,
Onlar arasında qəddarcasına hiddət daha da yayılırdı və tezliklə silahlarından vəhşicəsinə atəş açaraq bir yerə yığışmış məscidçilərə tərəf təpəyə doğru qalxmağa başladılar. Hamı müxtəlif istiqamətlərə qaçmağa başlayanda Metsu və Adel sürətlə uşaqları və anaları bir yerə topladılar. Azğın silah atəşlərindən qorunmaq ümidi ilə özlərini dərin otların içərisinə ataraq və mümkün qədər sürətlə cəngəlliyə tərəf sürünməyə başladılar. Lakin güclü yağış başlayıb torpağı palçıq girdabına çevirdikcə, əlləri və dizləri üzərində etdikləri bu gərgin səyahət daha da ağırlaşdı. Sıx cəngəllik ilə demək olar ki 2 saat süründükdən sonra Hind qozu plantasiyasının kənarında tərk edilmiş bir çardağa çatdılar. 3 divardan və damdan ibarət taxtadan qurulmuş bu çardaq məhsul yığımı dövründə günortanın istisindən yorulub əldən düşəndə fasilə etmək üçün fermerlər tərəfindən istifadə olunurdu. Xoşbəxtlikdən bu gecə taqətdən düşmüş ailə üçün bu yer sığınacaq olacaqdı. Onlar yollarına davam etmək üçün taqətdən lap düşmüşdülər. Adel, Kristina və Kristianonu bu atılmış tiklidə tapdıqları bambuk həsir üzərinə uzandıran kimi onlar yuxuya getdilər. Ailənin digər üzvləri kimi uşaqlar islanmışdılar və palçığa batmışdılar. Bu bərbad hala düşmüş tikili sığınacaq olsa da, onun deşik-deşik olmuş damından yağış axıb uşaqların üzərinə tökülürdü. Adel artıq özünü saxlaya bilmədi. O hündürdən ağladıqca göz yaşı sel kimi onun üzündən axırdı. O yenidən özünü ələ alandan sonra Metsu ilə qısa və kədərli dua vaxtı üçün bir-birinə qısıldılar. Sonra bütün dəhşətli gecəni analar ilə birlikdə oturdular. Dan yeri söküləndə Kristina və qardaşı yavaş-yavaş yuxu sandıqları dəhşətli gecənin əslində həqiqətdə baş verdiyini anlayaraq oyandılar. Bir müddət onlar sakitcə gözlərini böyüklərə dikərək oturdular. Onların ayıq gözləri təsəlli sözləri eşitmək üçün yalvarırdı. Lakin ölümcül sakitlik qorxmuş ailənin ovqatına təlx etmişdi və heç kimin deməyə sözü yox idi. Nəhayət Kristiano sızıldayaraq, "Ana, mən acam," dedi. Adel göz yaşlarını saxlamağa çalışanda gözləri doldu. Lakin kiçik oğlunun dizləri üstünə oturdana qədər özünü saxlaya bilməyərək ağladı. "Xahiş edirəm Adel, belə ağlama," deyə Metsu yalvardı. "Mən gedib yemək axtaracam." O öz həyat yoldaşını sakitləşdirməyə çalışdı, amma bilirdi ki artıq Adel son həddə çatıb. Adel əziz uşaqlarının əzab-əziyyətinə aciz-aciz baxanda onun ürəyi parçalanırdı. Metsu yemək tapmaq üçün xaraba qoyulmuş kəndə getməyə hazırlaşırdı. Adel ona getməməsi üçün yalvardı, amma bilirdi ki nəsə etməlidirlər. Onlar çardaqda ac-susuz qala bilməzdilər. Metsu gedəndən sonra vaxt sanki gec gedirdi. Dərin qorxu hissi Adeli sıxmaqda davam edirdi. Narahatlıqla mübarizə apara bilməyərək, o yenə ailəsini cəngəlliyə tərəf geriyə apardı. Nəhayət onlar taxıl tarlasının kənarı boyu gizlənən digər həmkəndlərinə çatdılar. Adel, Kristina və Antonu həmçinin anaları dar taxıl sıraları ilə apardı. Və onlar quru sümbülləri yığmağa başladılar. Heç olmasa yeməyə bir şey olardı. Bir neçə saatdan sonra Metsu özü ilə 12 Coca-Cola bankası gətirərək ailəsinə qoşuldu. O yalnız bunu tapa bilmişdi. Lakin uşaqlar bankaları açmaq üçün onların ilgeyindən tutan kimi bütün tarlada güruldayan şimşək kimi əks-səda verərək güllə səslər açıldı. Heç kim hardan atəş açıldığını bilmirdi, ona görə də hara qaçacaqlarını bilməyərək özlərini yerə atdılar. Nəhayət Kristina Adelə baxaraq, "Ana, biz öləcəyik," dedi. Adelin ağlından keçən ilk söz "Bəli," oldu, amma o bilirdi ki, öz övladları naminə cəsur olmalıdır. Adel onların hər ikisini bağrına bastı və hər şeyin düzələcəyini dedi. Fəqət Adel bilirdi ki, dediyi təsəlli sözləri olduqları vəziyyətin dəhşətli reallığını dəyişmir. O, nə etməli olduğunu bilirdi. Bu, onun övladları ilə həyatında danışacağı ən çətin mövzu idi. Lakin Adelin başqa yolu yox idi. Onlara deməli idi. "Kristina, Anto, mənə baxın və diqqətlə dinləyin. Əgər bizi cihaddan onlar tutsalar, sizdən müsəlman olmağı istəyib istəmədiyinizi soruşacaqlar. Siz xeyir desəniz sizi öldürə bilərlər." Adel düz uşaqların gözlərinin içinə baxırdı. O bilirdi ki, bir düzgün cavab var. Amma bu kiçik uşaqların bu qədər cəsarətli olmağını necə ummaq olardı? Övladlarının hər ikisi, "Mən İsa'nın ardınca getmək istəyirəm," dedi. Adel çox düşünmədən özü ilə götürdüyü Bibliyanı açdı və evlərindən qaçqın düşdükləri vaxtdan dayanmadan beynində fırlanan hissəyə çevirdi.
Adel uşaq olanda babası bu hissəni o qədər oxumuşdu ki, bu məzmur 23 onun ürəyinə həkk olunmuşdu. O, uşaqların onun ardınca təkrarlanmasına göstəriş verərək sözləri bir-bir oxumağa başladı. Rəbb mənim çobanımdır, möhtac olmaram, qaranlıq dərədə gəzsəm belə, şərdən qorxmaram, çünki mənimləsən. Uşaqların hər ikisi bu məzmuru əzbərləyənə qədər o davam etdi. Onların hər ikisi çox cəsarətli görünürdülər, lakin Adel onların hər ikisinin vəziyyətin ciddiliyini həqiqətən başa düşüb düşmədiyini bilmək istəyirdi. Göz yaşlarını tuta bilmədiyini hiss edən Adel, əli ilə tələsik gözlərini sildi və soruşdu. Kristina, əgər sən məsihçi olduğunu desən, onların səni öldürəcəyindən qorxmursanmı? Kristina üzünü anasına yaxınlaşdırdı. Onun gözlərinə baxdı və yavaşca cavab verdi. Ana, xahiş edirəm, narahat olma. Mən ölməkdən qorxmuram. Atışma kəsiləndən sonra tarlada olanlar səpələndilər. Adel, Metsu və onların ailəsi tutqun cəngəlliyə doğru geriyə getdilər və yorucu halda orada 2 gün dolaşdılar. Onlar gecənin qaranlığında gəzir, gün batmamışdan əvvəl bir neçə saat yatırdılar. Bir dəfə Metsu həmkəndlərindən digərlərini görüb onlardan öyrəndi ki, bəzi məsihçilər artıq öldürülüblər. Öz əzizlərinə görə narahat olaraq, Metsu onları cəngəlliyin daha dərinliyinə tərəf apardı. Hamı əldən düşmüşdü və nəhayət Metsu və Adel gördülər ki, uşaqları daha uzağa apara bilməzlər. Onlarda çox az təzə hindqozu südü qaldığına baxmayaraq, aclıq daha da artırdı və hər dəfə uşaqlardan biri yemək istəyəndə Adel ağlayırdı. Onlar həmçinin Metsunun atası və qardaşları ilə də qarşılaşmışdılar. Onlar Metsunun dincəlmək üçün təhlükəsiz yer olduğuna inandığı bir yerə gəlib çıxdılar. Və uşaqların üstündə oturması üçün bir qədər quru palma yarpaqları topladılar. Yarğanın aşağısında axan çayın şırıltısını eşidərək, o və qardaşı yemək tapmaq ümidi ilə aşağı düşməyə risk etmək qərarına gəldilər. Belə kiçik yaşında olan Anto, son bir neçə gün ərzində nə üçün yeməkləri olmadığını anlamayaraq, birbaşa düyü və balıq yemək istədiyini deyirdi. Atan indi gələcək və bəlkə özü ilə balıq gətirəcək. Onda biz yeyə biləcəyik, deyə Adel onu ruhlandırmağa cəhd etdi. Amma o Metsunun çətin ki, yemək tapa biləcəyini bilirdi və yavaşca hamını oxumağa canlandıraraq və ehtiyatla yelləyərək Antonu özünə yaxınlaşdırdı. İsa'nın qüdrətli qanı. 10 dəqiqə keçməmiş Adel Metsunun qışqırığını eşitdi. Birinci o Metsunun cihad döyüşçülərinin yaxın ola biləcəyindən xəbərdar ola-ola bu cür qışqırdığına görə dəli olduğunu düşündü. Sonra o Metsunun artıq əhatə olunduğunu və onun Adelin və ailənin qalan üzvlərinin qaçması üçün qışqırdığını anladı. Adel yenə bir neçə gün əvvəl ürəyini titrədən sözlər eşitdi. Qaç, Adel, qaç! Metsu yenə qışqırmamışdan əvvəl Adel ani avtomat silahın şaqqıltısını eşitdi. O dərhal Anto qucağında və əlləri onun boynuna salmış halda özünü qaldırdı. Büdrədi. O dönəndə Kristinanın Metsunun qışqırığı gələn tərəfə qaçan gördü. Adel nəfəsini toplayıb ona qaçmamağını demək istəyəndə artıq gec idi. Onlar ağ xələt geymiş adamlarla əhatə olunmuşdular. Anto Adelin onu atdığı yerdə uzanmışdı. O qalxmaq istəyəndə adamlardan biri xəncərini yellədi və ülgücün iti tərəfi ilə arxadan tutdu. Adel dərindən cikkə çəkdi və oğlunu daha bir zərbədən qorumaq üçün özünü onun kiçicik bədəninin üstünə atdı. Adel oğlunun şaka düşdüyünə görə qorxudan üzünün ağappaq olduğunu gördü. Amma onun Antoya yardım etməyə cəhdləri boşa çıxdı, çünki müsəlmanların biri uzun qara saçlarından yapışıb onu qaldırdı. Həmin adamlar qanlı xəncəri yenidən Adelin boynuna basaraq bir cüt bambıq ağacı tərəfə apardılar. Onlar Adelin paltarlarını cırmağa başlayanda onların niyyətini anladı. O yenə də Bibliyasından yapışmışdı, lakin paltarları kimi o da asanlıqla yerə düşdü. Adel gözlərini bağlayıb sakitcə ailəsi üçün dua etdi və Allahdan onu zorlamadan qorumasına yalvardı. Sonra Adel anasının, qaynanasının və sevimli Antosunun qışqırığını eşitdi və onları evlərindən didərgin salan Harın qatillər tərəfindən döyüldüklərini bildi. Buna dözmək mümkün değildi. Adel lap haldan düşərək ailəsinə hücum edənlərin dönüb ona tərəf gəldiklərini görəndə dizi üstə yerə yıxıldı. Onların xəncərlərindən qan damırdı. Antonun qanı. Ay Allah, deyə Adel qışqırdı. O necə yaşaya biləcəyini bilmirdi. Kişilərdən biri tərli çalmasını çıxarıb Adelin başına bağladı. Onun üstündə Allahu Əkbər yazılmışdı. Adel bütün son gücünü toplayaraq İsa'nın qanı qüdrətlidir, qışqırdı. O məsihçidir,
Donuz, murdar donuz, gəlin onu zorlayaq və həyatına son qoyaq, deyə rişxənd edildi. İndi Adeli onun başına nə gətirəcəklərini müzakirə edən çoxlu cinlənmiş müsəlman əhatə edirdi. Adelin onların dediklərinin hamısını başa düşdüyünü bilməyərək yerli ləhcələrində danışırdılar. Göz yaşlarını gizlətməyə çalışaraq Adel sakitcə öz ürəyində dua etdi. Rəbb, onlara nə etdiklərini anlamağa yardım et. Bu çox pisdir. Qoy onlar anlasınlar. Onlar nə etdiklərini bilə bilməzlər. Bu insanın qadir olduğu bir şey deyil. O dua etməyə davam edəndə qarşısındakı həcməklik içərisindən sakit, xoş bir səs pıçıldadı. Adel, bu sənsən? O başını qaldırıb kəndlərindən tutulmuş bir adamı gördü. Onun adı Hans idi. Hans da soyundurulmuşdu və qan içində idi. Onun ürəyi daha da ümidsizliyə düşdü. O Hansın sabaha sağ çıxmayacağından əmin idi. Adel ondan Metsu və ya Kristinanı görüb görmədiyini soruşdu. O başı ilə xeyir dedi. Kişilərdən biri Adelin paltarlarını onun əlinə yığdı. Ona geyinməyə icazə verilmirdi. O cırıq-cırıq edilmiş Bibliyasına baxdı. 2 əsir döyülmüş bədənlərinin ən zəif hissələrinə xəncərlə dürtmələnərək dimdik sıldırım yolu qalxmağa vadar edilirdilər. Yol daraldıqca Adel nə qədər yüksəkdə olduğunu və asanlıqla özünü ata biləcəyini anlayaraq dağın qılıcından aşağı baxırdı. O bilirdi ki, özünü atarsa, ola bilsin ki, öldürüləcək. Lakin onun üçün fərqi yox idi. Rəbb mənə yardım et. Xahiş edirəm, mənə yardım et, deyə dayanmadan yalvarırdı. Özünü atmaq şövqünə müqavimət göstərərək, o nəhayət minlərlə cihad döyüşçülərinin yığışdığı dağın başına gəlib çıxdı. Onlar müxtəlif yaşlarda idilər. Bəziləri az qala yeniyetmə idi, lakin hər biri eyni ağ xələt geyinmişdi və başlarında sıx bağlanmış çalma vardı. Əskərlərdən biri Adeli və Hansı nişan alaraq bir-birinin ardınca dayanmağa vadar etdi. O enli kürəkli, orta yaşlı bir əskər idi. O öz tüfəngini yanına saldı və yavaşca qınından xəncərini çıxardı. Adel onun və Hansın ağ xələtlərinin ətrafında yeganə məsihçilər olduqlarını anlayaraq ətrafa baxdı. O sonunun gəldiyinə inanaraq və hətta ümid edərək gözlərini yumdu. Saniyələr keçməmiş, o üzündən və bədənindən isti qanın axdığını hiss etdi. O təkrar-təkrar İsa'nın qanı qüdrətlidir deyərək qışqırdı. Hans da qışqırırdı. O digərlərinin arada qışqıran və oxuyanların qəzəbli səsini eşidə bilirdi. O gözlərini açmağa cürət etmədi. O elə düşündü ki, gözlərini kifayət qədər çox qapalı saxlasa, sonra onları göylərdə aça biləcək. Lakin sanki saatlarla gözlədikdən sonra o heç göz qapaqlarını aça belə bilmirdi. Onun qarşısında Hansın şikəst edilmiş bədəni dururdu. 3 sadə söz. Adel qana bələnmişdi. Amma bunun özünün yoxsa Hansın qanı olduğunu bilmirdi. Onun müsəlman kişilərin dəfələrlə vurduğu zərbələrdən kəskin ağrısı vardı, lakin bədənində heç bir açıq yara görünmürdü. İndi onun səsi getdikcə zəifləyirdi, lakin o, İsa'nın qanı qüdrətlidir, sözlərini təkrar edə bilirdi. Yenə də o bilirdi ki, Allah onu qoruyur. O əslində indiyə qədər dəfələrlə ölmüş ola bilərdi. O, soyundurulub döyülməyə başlayandan artıq 5 saat keçmişdi. O artıq bilirdi ki, Anto, onun anası, Metsun anası və Hans ölmüşlər və başqalarının da öldürüldüyünü güman edirdi. Amma o hələ sağ idi. Nə üçün sağ qaldığının bir səbəbi olmalı idi. Dəhşətli hücum arasında Adel möhtəşəm ümid işıltısı hiss etdi. Cihad döyüşçülərindən ibarət dəstə silahlarını topladılar və Adelə getmək vaxtının gəlib çatdığını dedilər. Onlar dedilər ki, Adel onların bələdçisi olacaq. Adeli düzülmüş sıranın qarşısını itələdilər və o, onları dağın əks tərəfində olan əyri yolla aşağı apardı. Adelin onların hara getdikləri barədə heç bir təsəvvürü belə yox idi. O sadəcə huşsuz halda gedir və Hansın amansızcasına edamından yadında qalan səsləri və onun şikəst edilmiş bədəninin təsvirini fikrindən qovmağa çalışırdı. Onun bədənini hissələrə doğramaqla kifayətlənməyən həmin kişilər cəsədini yaxındakı hindqozu ağaclarının yarpaqları ilə örtüb, həmin topanın üzərinə benzin tökərək yandırmışdılar. Onlar dağın başına çatanda Adelə artıq bir bələdçi kimi ehtiyacları yox idi. Həmin kişilər dayanmadan onun uzun saçlarından dartaraq, lağ edərək və çılpaq bədəninə xəncərin yan tərəfi ilə şappıldadaraq öz kəndləri Dahmaya tərəf itələdilər. Hər vuruşda Adel dayanmadan İsa'nın qanı qüdrətlidir, İsa'nın qanı qüdrətlidir deyə qışqırırdı.
Bəzən də onlardan biri arxadan qaçaraq xəncərin saplağını vəhşicəsinə onun başından, arxasından vururdu. O, parçadan düzəldilmiş bir oyuncaq kimi yerə yıxılır və o, başını ovucuları ilə tuturdu. Elə bil onun kəlləsinə minlərlə iynə soxulurdu, lakin o əllərini çəkərkən qan axmadığını görəndə heyrətə gəlirdi. Daxildəki nifrətlə mübarizə apararaq. Allahın möcüzəli şəkildə onun həyatını qoruduğunu yenidən anladıqca, Adilin cəsarəti artırdı. Bəs nə üçün? O, bir çox başqalarının amansızcasına öldürüldüyündən sonra nə üçün sağ qaldığını anlaya bilmirdi. Hətta ona əsir alanların üzündə çaşqın ifadə var idi və Adil onlarda bu müdafiəsiz qadının onların çoxsaylı zərbələrindən sonra necə sağ qaldığı sualının yaranıb-yaranmadığını bilmək istəyirdi. Onlar Adilin dayanmadan İsa'nın qanını çağırdığına daha çox hiddətlənmişdilər. Nəhayət onlardan biri Adili dayandırdı. Bir ovuc tütün yarpağını yandırdı və onun ağzına dürtdü. Yanan tütün yarpaqlarının ona tərəf gəldiyini görəndə Adilin gözləri bərəldi. O müqavimət göstərməyə çalışdı, lakin Adilin həmin adamın güclü qollarına üstün gəlməsi mümkün değildi. Nəhayət, kafirin sakitləşdirildiyini əmin olaraq, kişi məmnun halda digərlərinin üzünə gülümsədi. Lakin o, əllərini onun ağzından çəkəndən sonra Adil yavaş-yavaş yanan yarpaqları tüpürdü və əminliklə dedi: "İsa'nın qanı qüdrətlidir." Adilin mənfur qarabasması davam etdikcə, bu üç sadə söz getdikcə daha da həqiqi olurdu. Qürub və az qala dolğun ayın işığı Dahmaya tərəf gedərkən, onların yolunu işıqlandırırdı. Adil evlərdən gələn işıqları və qaçıb oynayan uşaqların silüetlərini görə bilirdi. O öz kəndini və bu uşaqlar kimi onların kəndində olan uşaqların da axşamları eləcə oynadığını kədərlə xatırladı. Dəstə dayandı və Adilə paltarlarını geyinməsi əmr edildi. İki cavan kişi, onların yaşı 20-dən yuxarı olmazdı. Başqaları kəndə getməyə davam edərkən Adilə nəzarət etmək üçün tapanca ilə saxlanmışdılar. Adil bu iki gəncdən qızının başına nə gəldiyini bilib-bilmədiklərini soruşdu. "Hə, biz onu öldürdük," deyərək onlardan biri lağa qoydu. Adil onların yalan dediyini hiss etdi, lakin onların gözündəki nifrəti görə bilirdi. O, həmçinin öz daxilində baş qaldıran nifrəti hiss etdi və Allaha dua etdi ki, o bu hissi uzaqlaşdırsın. Bir qədər keçdikdən sonra Adil yenidən istehza və işgəncəyə məruz qaldığı kəndə aparıldı. Döyüşçülər amansız idilər, lakin o güclü idi. Əgər onun ölüm vaxtı gəlmişdisə, hətta cihad əskərlərinin əllərində belə, o hazır idi. Adil bir daha anladı ki, o yeganə əsirdir. O neçə nəfərin öldürüldüyünü təsəvvür etməyə cürət belə etmirdi. Həmdən Adil nəyin, ölməyin yoxsa bu kinli dəlilərin əsirliyində olmağın daha pis olduğunu bilmirdi. İstirabın əvəzində hər dəfə əskərlərdən biri onun kövrək bədəninə hücum edəndə ucadan dayanmadan İsa'nın qanı qüdrətlidir deməyə davam edirdi. Cihadın baş məntəqəsində Adil yenidən soyunduruldu. 3 qadın onu paslanmış ləyəndə soyuq su ilə çimdirdiyi arxadakı otağa apardı. "Xahiş edirəm, qoyun özüm yuyunum," deyə Adil yalvardı. Lakin onlar etiraz etdilər və Adil yenidən xahiş edəndə qadınlar onu böyük taxta qaşıqlar ilə döydülər. Soyuq su ilə yuyunduqdan sonra ona köhnə bir mayka və dəlmədeşikli bir şort verdilər. Qadın dedi ki, onun öz paltarları murdar donuza aiddir və yandırılacaq. Məsihçilər harda gizlənirlər? Digər 30 və ya 40 nəfər ətraflarında gəzişdiyi halda 11 nəfər Adili sorğu-sualı tutmaq üçün təyin olunmuşdu. O bir neçə rəhbərin sentyabrın 9-da Dodi adasına sülh olsun oxuyaraq bayraqlarla onların kəndinə gələn insanlar olduğunu xatırladı. Sorğu-sualı aparan kişi həmin gün kürsüdən arxayıncasına danışan adam idi. Adil sülh sazişi bağlamaq üçün gələn həmin insanların onların kəndinə qayıdıb onun sevimli oğlu Anto daxil olmaqla ailəsini və dostlarını öldürən insanlar olduğunu anladıqda nifrətinin artdığını hiss edirdi. İndi onlar Adili otağın ortasında taxta stulda oturdanda Adilin fikrində əslində onlar üçün sülh nə deməkdir sualı doğdu. "Digər məsihçilər harda gizlənirlər?" deyə hündür arıq kişi aramla soruşdu. "Mən sizə deyə bilmərəm. Hətta məni öldürsəz belə cavab verməyəcəm." Adil çoxlarının təxminən harda gizləndiyini bilirdi və həmçinin əgər onların yerlərini deyərsə, başlarına nə gələcəyini də bilirdi. "Yaxşı. Biz onları incitməyəcəyik. Biz sadəcə onların harda olduqlarını bilmək istəyirik. Sən evə getmək istəmirsənmi?" Adil onların suallarına cavab verməkdən imtina edərək sakitcə oturdu. Sorğu-sual daha 30 dəqiqə davam etdi və Adilin şillələnməyi ilə bitdi.
Sonra onun qarşısına bir qab yemək qoyuldu. O isə yeməkdən imtina etdi. Heç çətinlik çəkmədən iki kişi onun ağzını açaraq yeməyə məcburən onun ağzına doldurmağa başladı. Adil 3 gün heç bir şey yemədiyinə baxmayaraq onu ağzından tüpürdü. Adilin yeməkdən və danışmaqdan imtina etməsi xəbəri sürətlə Dahmada yayıldı və baş qərargahın ətrafında çoxlu insan yığışıb, "Onu bizim əlimizə verin, biz onu parça-parça edib bastıracağıq" deyərək qışqırırdı. Adil qəzəbli səsləri eşidərək eyni zamanda həm nifrət, həm də qorxu ilə doldu. Nəhayət, Sabom Sabar kimi tanınan ağsaqqal otağa daxil oldu. O başqaları kimi eyni qəzəblə dolu görünmürdü. Adilin yanında dizi üstə dayanaraq ondan başqa məsihçilərin harda gizləndiyini deyə bilib-bilməyəcəyini soruşdu. Qorxuya üstün gələrək, "Xeyr, mən deyə bilmərəm" dedi və gözlərindən yaş axmağa başladı. Sabar ayağa qalxıb komandirə dedi: "Yaxşısı budur, bu uşaq mənimlə getsin. Əgər o burada biraz qalsa, öldürüləcək." Adil Sabarın evində mühafizə olunduğu zaman bir qrup insan Adilin üstünə qışqırmağa və onu öldürəcəkləri ilə hədələməyə davam edirdilər. Onlar Adilə hücum etmək üçün münasib vaxtı gözləyəcəklərinə söz verdilər. Lakin Sabar ona dedi: "Sən burada sağ-salamat qalacaqsan, mənim boş otağımda yata bilərsən." Az əşya olan bir otağa girərək Adil tez arxasınca qapını bağladı. Sonra çarpayının küləş əsrin üzərində oturdu və əziz Antos haqqında düşünərək göz yaşlarını saxlaya bilmədi. "Səncə o səni bu vəziyyətdən xilas edə bilərmi?" Səhəri gün bir dəstə formalı əskər kəndə girdi. Onlar təcili sürətdə Sabarın evinə Adili görməyə gətirdilər. Onlar da başqaları kimi eyni sualı verdilər. Digər məsihçilər harda gizlənirlər? Adil yenə də cavab verməkdən imtina etdi. Ona öz otağına getməyə icazə verildi, lakin o nazik divarlar qatından həmin insanların söhbətini eşidirdi. Əzimli əskərlərin yalnız bir məqsədi vardı: digər məsihçiləri tapmaq. Və onlar qərara gəldilər ki, Adil onlarla bələdçi kimi getməlidir. Adil dəhşətə gəlmişdi. O qəti qərara gəldi ki, bunu etməkdənsə ölər. Sonra həmin günorta kənd qadınlarından üçü Adilə yemək gətirdilər. Lakin o yenə də yeməkdən imtina etdi. Qadınlar öz aralarında danışmağa başlayanda Adil onları əvvəl hardansa tanıdığını anladı. Onlar digər kənddən idilər və məsihçi doğulmuşdular, lakin onlar müsəlman kişilərlə ailə qurub imanlarını dəyişməyə vadar edilmişdilər. Qadınlardan biri Umi kinlə Adili tənqid etməyə başladı. "Oğlum və anan sənə görə öldü" deyə onu danladı. "Sən İslama inanmağı rədd etdin, lakin indi bunun əvəzini alırsan. Sən İsa'ya inanmaq istəyirsən, fəqət səncə o səni bu vəziyyətdən xilas edə bilərmi?" "Səsini kəs, Umi, belə danışma" deyə digər qadınlardan biri əmr etdi. "Nə fikirləşirsən? Səncə Məhəmməd bizi xilas edəcək?" Adil həmin qadının gözlərində şəfqət gördü və o ayrılmamışdan əvvəl Adil qadına yaxınlaşıb onu qucaqladı. Qadın ağlamağa başladı və onun qulağına pıçıldayaraq "Bəlkə də bir gün mən yenə Məsihə qayıdacam" dedi. Adil onun sadəcə öz fikrini söylədiyini və ya ondan bunun mümkün olub olmadığını soruşduğunu anlaya bilmədi. Adil onun kədərli üzünə baxıb həlimliklə cavab verdi. "Əgər sən həqiqətən Rəbbə qayıtmaq istəsən, o sənin üçün yol hazırlayacaq." Axşam düşəndə əskərlər qayıtdılar. Adadakı bütün məsihçilərin həbs olunacağı və Adilin isə onları tapmaq üçün ən uyğun insan olduğu müəyyən edilmişdi. Onlar yığılan kimi hamısı yandırılacaqdılar. Heç biri sağ qalmamalı idi. Adil onların bu şər planını dayandırmaq üçün heç bir şey edə bilməyəcəyini bilirdi. Ona görə də öz otağının qapısını bağlayıb oturdu və güclü olmaq üçün dua etdi. Əgər onlar Adili bələdçi kimi aparsaydılar, o bilirdi ki, getməkdən imtina etsə mütləq öləcək. Bəzi insanlar Sabarın evi qarşısında şənliklə qışqırmağa başladılar və Adil bayır divarına tərəf süründü ki, yarıqlar arasından nəyə görə cəmaatın əl-ayağa düşdüyünü görə bilsin. Döyüşçülər başqa bir məsihçi ailəsini də tutmuşdular. Ata öldürülmüşdü və ana 3 uşağı ilə Dahmaya gətirilirdi. Adil onların qadının adının Roza olduğunu dediklərini eşitdi. Adilin ürəyi düşdü və o həsirin üzərində oturdu. O həmin ailəni yaxşı tanıyırdı. Uşaqların biri Antonun yaşıdı idi və demək olar ki, hər gün onların evində oynayırdılar. Gecə yarısına yaxın Sabar otağa qayıtdı. Onun üzündə xiffət vardı və "Adil, biz nə etməliyik? Hərbçilər tələb edirlər ki, sən onlarla gedəsən." Adil onun biz dediyinə heyran qalmışdı. Sabar demək olar ki, onun əzab əziyyətini bölüşürdü. Ətrafı bürüyən nifrət içində onun göstərdiyi bu mehribanlıq kiçik bir rahatlıq bəxş etdi.
Lakin Adel bilirdi ki, heç bir seçimi yoxdur. Onlara deyin ki, məni yerimdəcə güllələyə bilərlər. Mən onlarla getmirəm. Nə üçün onlardan belə qorxursan? Deyə Sabar soruşdu. Çünki mən onların planlarını bilirəm. Mən onların dediklərini eşitdim və kimisi öldürməkdə onlarla əlbir olmayacam, deyə Adel cavab verdi. Sabar otaqdan çıxdı. Növbəti bir yuxusuz gecə gəldi və Adel yenə də yeməkdən imtina etdi. Sübh tezdən yenə şayiələr yayıldı. Başqa bir ailə də öldürüldü. Yenə qadın və uşaqlar tutulub. Kiçik bir qız tapılıb. Adel Kristina haqqında nəsə eşitmək istəyirdi. Görəsən əsirlərdən biri Kristina deyildimi? Adel fikirləşdi ki, əgər onlar Kristinanı öldürsəydilər, bəlkə də bu daha yaxşı olardı. Bu dəhşətli fikir idi, lakin o bu alçaq əskərlərin onun şirin, məsum qızına nə isə edəcəyindən qorxdu. Kristina. Səhər saat 4-də Adel Allaha, niyə mənim ölməyimə imkan vermirsən, deyə yalvardı. Niyə sualını təkrar etdikcə Adelin göz yaşları bir-birinin ardınca üzündən dayanmadan axırdı. Adelin otağından kənarda amansız hədə-qorxu səngimək bilmirdi. Bir nəfər az qala onun otağının çöl divarından xəncəri sancaraq öldürmək istəyirdi. Əvvəl Adelə baş çəkmiş 2 qadın da geri qayıdıb ona yemək yesin deyə yalvardılar. Amma Adel imtina etdi. O öz otağında qalaraq heç olmasa səhərin sakitçiliyində bir qədər yatmağa çalışdı, lakin vaxtın çoxunu divara qısılaraq ağlamaqla keçirdi. O, Metsu, qaynatası və qaynanası üçün dua etməkdə davam edirdi, amma ən çox Kristina üçün dua edirdi. Nəhayət, xəbər gəldi. Adel, Adel, deyərək Sabar onun otağına tələsik girdi. Çöldə bəzi adamlar var. Onlar deyirlər ki, sənin qızın Kristinanı tutublar. Bu böyük risk idi. Həm də çox böyük, amma Adel bunu bilməli idi. Kristina həqiqətən sağ qala bilərdimi? Yoxsa bu Adeli tovlayaraq Sabarın evindən çıxarmaq üçün qəddar yalan idi? Bunu yalnız bir yolla bilmək olardı. Onlar qayıqla Salubi kəndinə getdilər. 6 cihad əskəri Adelin təkidi ilə getməyə razı olmuş. Sabar və Maksi adlanan gənc əsir. Antonun digər dostu olan Maksinin hələ 7 yaşı vardı. Adel balaca qızdan yapışaraq onu möhkəmcə qucaqladı. O, Maksinin dolaşıq düşmüş saçlarını üzündən yığaraq ağlayırdı. O, Adel üçün doğma sima ailə dostu idi. Salubiyə gedən qısa yol boyu Adel Maksinin yanında oturub onu möhkəmcə qucaqlayır və başını sığallayırdı. Maksi Adelə Antonu çox xatırladırdı, lakin Adel sahildə silahlı əskərləri gözləyən görəndə sülh anları sona yetdi. Onlar Adeli qayıqdan dartıb çıxardılar və onun xatirəsində hələ təzə olan onların amansız davranışı yenə qayıtdı. Maksi Adelə edilən kinli hücumları görərək dəhşətə gəldi. O bərkdən cikkə çəkdi və onun bədəni qeyri-ixtiyari büzüşdü. Adel gənc dostunun qışqırığını eşidərək yenidən iqrar etdi. İsa'nın qanı qüdrətlidir. O indi qorxdu ki, Salubiyə gəlişinin Kristina ilə heç bir əlaqəsi yoxdur. Döymə davam etdikdə ümid yoxa çıxırdı. Sabar döyməsinlər deyə yalvararaq adamların üstünə qışqırmağa başladı. Onların sıxma boğmasından Adeli qurtarmağa çalışaraq onun sahildə başqa əsirlərin də saxlandığı bir geniş evə gəlməsinə yardım etdi. Sonra Adelə getməli olduğunu dedi. Mən sənə bundan artıq heç nə də bilmərəm. Əgər mən bundan artıq müdaxilə etsəm, onlar məni də öldürəcəklər. Bağışla. Həmin evdə çöldəki dəhşətli oxuyan kişilərin səsindən titrəyən başqa qadınlar da vardı. Ona tərəf qaçan addım səslərini eşidəndə Adel üzünü ovucunda gizlədərək ağlayırdı. Adel başını qaldıraraq onu gördü. Bu Kristina idi. Kristina özünü anasının qollarına atdı və "Ana, ana" deyərək ağladı. Onlar bir-birlərini möhkəmcə qucaqladılar və Kristina güclə dedi. Ana, bağışla, bağışla. Onlar nənəni öldürdülər. Mən Antonun cəsədini gördüm, Antonu gördüm. Onlar Antonu da öldürdülər, ana. Mən bilirəm. Kristina, bilirəm ki, onları öldürdülər. Hələ xatirə həddən artıq çox idi və Adel özünü saxlaya bilməyərək ağlamağa başladı. Kristina nə deyəcəyini bilmirdi, ona görə də o dayanmadan anasını təkrar-təkrar öpürdü. Heç vaxt tapılmayacaq cavabı axtararaq. Əsir götürüldüyü 6-cı gün Adel və digər 60 əsir bir yerə toplandı. Və onlara deyildi ki, səhəri gün onlar İslamı qəbul etməlidirlər.
Mən heç vaxt müsəlman olmayacağam, deyə Adil cavab verdi. Yaxşı, sən qəbul etməyə məcbur deyilsən, amma sən qəbul etməsən, sizlərdən hansısa biri qəbul etməsə, biz sizin hamınızı öldürəcəyik, deyə komandir bildirdi. Onların qanının məsuliyyətini daşıyacaqsınız. Həmin axşam məsihçi əsirlər arasında toplantı oldu. Basqından sonra onlar ilk dəfə idi ki, bir qrup kimi görüşməyə icazə verilmişdi. Onlar bir-birini qucaqladılar və göz yaşı axıtdılar. Məsihçilər bilirdilər ki, nə edəcəklərinə qərar verməlidirlər. Onlar İslamı qəbul edəcəklər, yoxsa məsihçi şəhidlərinin sırasına daxil olacaqlar. Biz onların sözlərini təkrar edib onların dualarını deyə bilərik. Allah bizim ürəklərimizi bilir, o bizi mühakimə etməz, deyə bir nəfər nəhayət təklif etdi. Bu necə edə bilərik? Bu qədər müqavimət göstərmişik. Bunların hamısı mənasız imiş. Bəs uşaqlarımız? Biz onların gözlərimiz qarşısında edam edilməsini istəyirikmi? Allah hamımızın bu müsəlman kəndində ölməyimizi istəyirmi? Mübahisələr davam edərək uzanırdı. Adilə isə düşdükləri bu dəhşətli vəziyyət haqqında dərin düşüncələrə dalmışdı. Adilə qalsa, o asanlıqla İslamı qəbul etməkdən imtina edə bilərdi. O, imanının onu sona qədər aparacağını bilirdi. Bəs öz davranışları ilə Kristina daxil olmaqla başqalarının taleyini müəyyən etmək ədalətli idimi? Dilemma Adili təngə gətirdi və o cavab tapmaq üçün Allaha çağırmağa başladı. Heç bir cavab gəlmədi. Növbəti gün məsihçiləri daxili həyətə topladılar. Siz qərar verdiniz? Siz İslamı qəbul edəcəksiniz, yoxsa öləcəksiniz? Cihad döyüşçü soruşdu. Heç kim birinci cavab verməyə cürət etmədi. Hətta uşaqlar belə qorxu və imanlarında sadiq qalmaq üçün daxili mübarizə apararaq donmuşdular və danışmaq istəmirdilər. Komandir onların inadcıl sakitliyindən getdikcə daha da təşvişə düşürdü və ana dilində tabeçiliyində olanlara bağıraraq əmrlər verdi. Əskərlər əllərində onlarla qaşıqla gəldilər və əcaib bir ayin ilə palçığı qarışdıraraq məsihçiləri onu yeməyə məcbur etməyə başladılar. Adil palçığı tüpürəndə komandir ona şillə vurdu. Ye, bu saat ye, deyə qışqırdı. Adil yeməkdən imtina etdi. Şılanq gətirildi və müsəlmanlar Qurandan ayələr oxuduqca əsirlərin üzərinə su səpilərək İslam vəftizi olurdular. Onlar bitirdikdən sonra məsihçilərin İslama gəlməsi qələbəsini təsdiqləyib qeyd edərək sərxoş adamlar kimi rəqs etməyə başladılar və göyə atəş açdılar. Bir yerdə sakit dayanan məsihçilər əskərlərin mənasız bayram etmələrinə çaşqınlıq içində baxırdılar. Lakin onlar yığışmış dəstəyə benzin bidonlarını gətirən əskərləri görəndə ürəkləri düşdü. Yaxşı geyinmiş, fərqli görünüşlü zabit digərlərinin qarşısında gedirdi. Adil onun Cava adasından olan rəhbər olduğunu xatırladı. Heç çəkinmədən o sakitcə öz zabitlərinə məsihçiləri bir evə yığıb benzin ilə səpələmələrini əmr etdi. Qorxudulmuş halda yaxınlıqdakı daxmaya dolduran məsihçilər körpə uşaqların ətrafında toplanaraq qışqırmağa başladılar. Onlar Məsih üçün ölməkdən qorxmurdular. Onların hər biri əsirlik zamanı bunu dəfələrlə sübut etmişdilər. Lakin diri-diri yandırılmaq və uşaqların alovlar içində yanmasını görməyə tab gətirmək dözülməz idi. Onlar birlikdə diz üstə çökərək bu cür dəhşətli ölümdən onları xilas etməsi üçün Allaha çağırırdılar. Onlar dua edərkən bayırda əskərlər arasında mübahisə düşdü. Onlar məsihçiləri öldürüb öldürməsinlər deyə mübahisə edirdilər. Onlardan biri iddia etdi ki, dustaqlar İslamı qəbul etmişlər və cihad üçün faydalı ola bilərlər. Tezliklə bununla razılaşdılar. Əgər əsirlər cihadda iştirak etməyə razı olsalar, bu onların Allaha həsr olunmalarını təsdiq edəcək və bu onlardan faydalanmaqla nəticələnəcək. Üsyanın əvəzi. Adil və başqaları çöldəki mübahisələri eşidərək heyrətə düşmüşdülər. Bu onların gözlədikləri cavab deyildi. Lakin qərar verilməli idi. Əgər köhnə əsirlər növbəti cihadda əskərlərlə getməyə razılaşsaydılar, hamı xilas olardı. Əks təqdirdə benzin töküləcəkdi və məsihçilər yandırılacaqdı. Əsirlər qorxu içində bir-birindən təsəlli almaq ümidi ilə və kimin birinci danışacağını gözləyərək dizləri üstündə donub qalmışdılar. Komandir özünü otağa ataraq onlara xoş xəbərini çatdırdı. Əgər siz xəncər gəzdirəcək yaşlasınızsa, gəlin bizimlə cihada qoşulun. Bu əyləncəli olacaq. Əsirlər üzərində çirkin istehza edildiyini eşidəndə Adilin qəzəbi şiddətləndi. Həmin an cəsarətini toplayıb ayağa qalxdı. Komandir birinci könüllüsünün olduğunu düşünərək gülümsədi. Adil isə digərlərinə müraciət etdi. Heç biriniz onlarla getməyin. Əgər bizi öldürmək istəyirlərsə, yaxşısı budur qoy bizi burada öldürsünlər. Ən azından biz hamımız bir yerdə olacağıq.
Komandir onun itaətsizliyindən qəzəblənərək qolundan yapışdı və "Nə dedin?" deyə soruşdu. Adel təkrar etdi. "Biz cihada qoşulmayacaq. İndi isə xahiş edirəm, çıxın." Komandir düz Adelin gözlərinə baxaraq qolunu möhkəm sıxdı. Onun danışmağa ehtiyacı yox idi. Gözləri hiddətini çox gözəl əks etdirirdi. Lakin Adel inanırdı ki, Allah onları qoruyacaq. O həmçinin inanırdı ki, açıq üsyankarlığı baha başa gələcəkdir. Komandir dönüb gedəndə başqaları bir müddət Adelin inadçılığına məftun olsalar da, onların talillərinə möhür qoyub qoymadığını düşündülər. Möcüzəli idi ki, əskərlər də getdilər və əsirlər daxmadan çıxarıldılar. 2 həftə keçdi və Adel daim hədə-qorxu altında idi. Müsəlmanlar onun digər dustaqlara təsir etdiyini bilirdi və onun kənarlaşdırılmasını düşündülər. Kristinanın israrı ilə yemək yediyinə görə onun fiziki gücü bərpa olunmağa başlamışdı. Hərbi rəhbərlər əsirlərə nə edilməli olduğunu müzakirə etmək üçün demək olar ki, hər gün bu kiçik kəndə gedib gəlirdilər. Onlar məsihçilərin həqiqətən İslamı qəbul edib etmədiyinə şübhə edirdilər və iddia edirdilər ki, kəndlərini murdarlaşmadan qorumaq üçün əvvəl planlaşdırdıqları kimi onların hamısını bir daxmaya yığıb yandırmalıdırlar. Girovların imanını təsdiqləməkdə sonuncu cəhd kimi onlar bütün qadınlarının sünnət olunmasına qərar verdilər. Qadınların bəziləri dəhşətə gəldilər və isterik içində ağlamağa başladılar. Onların müqaviməti kənd komandirinin şübhələrini təsdiqlədi və onların edam edilməsinə təkid etdi. Digərləri hələ də düşünürdülər ki, məsihçilər saxlanılarsa faydalı ola bilərlər. Beləliklə müsəlmanlar öz aralarında razılaşdılar ki, hələlik onlar sağ qalsınlar. Lakin onlar Kristinada daxil olmaqla bütün yetkinlik yaşına çatmamış qızları götürərək onları sünnət etdilər. Bunun ağrısı çox şiddətli idi və Kristina dayanmadan ağlayırdı. Adelin qəzəbi alovlandı və o yenidən daxilində qaynayan ona tanış kimi kinini saxlamağa çalışdı. Onun öz ağır sınağı təsəvvürə gəlməz dərəcədə çətin idi. Lakin qızının əzab çəkdiyini görmək ən dəhşətlisi idi. Adel Sabardan başqa bütün müsəlmanlara nifrət edirdi. O bilirdi ki, nifrət canın xərçəng xəstəliyidir. Bağışlama isə bunun yeganə əlacıdır. Amma bağışlama çox çətindir. Mümkün olmayan bir şey kimi görünürdü. O yalnız dua edə bilirdi. Heç bir birbaşa edam qorxusu olmadan 6 həftə keçdi. Lakin Adelin başı dərin bir bəlada idi. O müsəlman kişilərinin ona necə baxdığını görə bilirdi və onlardan bir qismi artıq onu zorlamağa çalışmışdı. Günlər keçdikcə Adel onların ehtiraslarının artdığını görə bilir və özünü onlardan hələ nə qədər qoruya biləcəyini düşünürdü. Hətta kənd komandiri qeyri-münasib təkliflər irəli sürmüşdəsə də, o Metsunun sağ olub olmadığını düşünərək onun rahatlığını arzulayırdı. Metsu. Gözlənilmədən bir səhər dövlət məmurlarından ibarət bir qrup qayıqla Salubiyə gəldi. Məmurlar müsəlman əskərlərinin hiddətlə rədd etdikləri ittihamı, məsihçilərin kəndə girov saxlanılıb saxlanılmadığı haqqında bəyanatları araşdırırdılar. Lakin qayığın sahibi olan Nahor məsihçi idi və Adel adlı qadının əsir saxlanıldığını eşitmişdi. Öz sərnişinlərini düşürdükdən sonra Nahor dərhal onu axtarmağa başladı. Kimsə ona göstərəndən sonra "Sən Adelsənmi?" deyə Nahor dərhal sakitcə soruşdu. "Siz kimsiz?" Adel şübhə ilə soruşdu. O ağzını açmışdı ki, Nahor onu qucaqladı və ağlamağa başladı. "Mən, sən və sənin buradakı vəziyyətin barədə hər şey eşitmişəm," o dedi. "Nə? Siz məni hardan tanıyırsınız?" Metsu danışıb. Adel eşitdiklərinə inana bilmirdi. Metsu sağ idi. 6 həftədən çox bir müddətdən sonra ilk dəfə idi ki, böyük sevinç hiss etdi və gülümsədi. "Metsu sağdır?" deyə səhv eşitmədiyini əmin olmaq üçün Adel soruşdu. "Əlbəttə sağdır. Ona məktub yazmaq istərdin?" deyə Nahor soruşdu. Dərhal Adelin ağlından Metsuya məktub yazmaq keçdi. Metsu ilə əlaqə yaratmağı nə qədər arzu edirdi. Lakin Adel bilirdi ki, daha təcilli məsələlər var. "Bəli, mən Metsuya yazmaq istərdim, amma əvvəlcə başqa bir şey etməliyəm. Tez olun, mənə qələm və kağız verin." Adel oturub təcilli sürətdə bütün əsirlərin adlarını yazmağa başladı. O hələ yazırdı ki, komandirin ona yaxınlaşdığını gördü. "Nahor, tez olun. Bunu özünüzlə götürün. Xahiş edirəm, diqqətli olun." Adel tez Nahoru qucaqladı və Metsuya yaza bilmədiyinə təəssüf edərək aradan çıxdı. O Metsuya hər şeyi, onu nə qədər sevdiyini və onun üçün darıxdığını. Kristinanın nə qədər cəsarətli olduğunu demək istərdi, lakin kifayət qədər vaxt yox idi. O başqa əsirlər haqqında da yazmalı idi. Şübhəsiz ki, onların ailələri də narahat olurdular.
O indi ümid edirdi ki, heç kim onun nahar ilə söhbət etdiyini görmədi. Komandir Adelin qayığın sahibi ilə nəinki söhbət etdiyini, həm də ona bir kağız parçası ötürdüyünü öyrənəndə, sən nə yazırdın deyə qəddarcasına soruşdu. Sən məktub göndərdin? Xeyr, mən məktub yazmadım, deyə Adel cavab verdi. Adelin boynuna bıçaq dirəyərək, nə yazdın? Qəzəbli, yavaş-yavaş soruşdu. Əvəzində Adel cavab verdi. Mən sadəcə burada dustaq saxladığınız adamların adlarını yazdım. Nə etdin? Komandir əsəbləşirdi. Adel əmin idi ki, komandir bıçağı onun boynuna sancacaq, amma birinci dəfə idi ki, qorxmurdu. O, etməli olduğunu inandığı işi yerinə yetirdi və Metsunun sağ olduğunu bilirdi. Bugün yaxşı bir gün idi. Hətta daş ürəkli komandir belə bu günü korlaya bilməzdi. Mən elə indicə dövlət məmurlarını inandırdım ki, heç kim burada öz istəyi olmadan saxlanmır. Mən razılaşma imzaladım. Sən də ona dustaqların adını verdin. Donuz, sən buna görə cavab verəcəksən. Komandir sözün üstündə durdu. Adel həmin gün və sonraki günlərdə də amansızcasına döyüldü. 2 həftədən az bir vaxt keçəndən sonra Salobi kəndi yenə istintaq altına düşdü. Adelin siyasi Metsu daxil olmaqla dövlət məmurları və əsirlərin qohumları arasında yayılmışdı. İndi Adelə belə bir söz gəlib çatdı ki, Metsu səni və Kristinanı aparmaq üçün dövlət məmurları ilə gəlir. Adelin sevincinin həddi-hududu yox idi. Adel qızı ilə ağlasığmaz bir vahimədən sağ çıxmışdı və indi onlar evə gedəcəkdilər. O çox sevinirdi və hətta yenidən gülümsəməyə başlamışdı, amma Kristina inana bilmirdi. Biz doğrudan evə gedirik, o şübhə ilə soruşdu. Biz atamla çıxıb gedəcəyik, bəs onlar bizi getməyə qoymasa? Adel, Kristina səsindəki narahatlığı sezə bilir və onun suallarının əsaslı olduğunu bilirdi. O cəsur qızını qucaqladı və əsir tutanların onları buraxmamaq üçün daha hansı bir fəndə əl atacaq haqda düşündü. Növbəti gün o bildi. Mən səninlə gedə bilmərəm. Adel və Kristina bütün əsirlərin qarşısında dayanmağa vadar edilmişdilər. Komandir məsihçilərə müraciət edərək dedi. Biz tezliklə Kristinanı və Adeli onun məsihçi əri ilə görüşməsi üçün Dahmaya aparacaq. Gözlənildiyi kimi, Metsunun gəlişi barədə xəbər artıq əsirlər arasında yayılmışdı. Onlar Adeli tanıyırdılar. Əgər ona getməyə icazə versəydilər, digər əsirlər də buraxılana qədər o bir dəqiqə belə dincəlməyəcəkdi. Adel onların azadlığa aparan yolu olacaqdı. Sonra komandir artıq hamıya tanış olan hədə-qorxu ilə sözünə davam etdi. Adel və Kristinadan sizinlə qalmaq yoxsa Metsu ilə getmək istədikləri soruşulacaq. Əgər onlardan biri Metsu ilə getmək istəsə, biz hamınızı öldürəcəyik. Komandir gedəndə 5-dən çox yaşı olmayan bir qızın qarşısında əyildi. Qılıncını qınından çıxararaq onu titrəyən qızın boğazına dirədi və acıqla əlavə etdi. Hətta səni belə. Məsihçilər dayanıb gözlərini Adelə dikmişdilər. O bu cür seçimi necə edə bilərdi? Deyə onları maraq bürüdü. Həmçinin, əgər Adelin yerində olsaydılar, nə edəcəklərini götür-qoy etdilər. Adel bilirdi ki, əgər Metsu ilə getməyi seçsələr, heç kim onu və Kristinanı qınamaz. Amma o heç bir münasibət bildirməmiş komandir dedi. Gəlin gedək. Bəs indi? Adelin heç halına gəlmirdi ki, Metsu onları düşünür. Hər şey o qədər tez baş verirdi ki, komandirin həqiqətən onların hamısını öldürüb öldürməyəcək, yoxsa bunların hamısının sadəcə hədə-qorxu olduğu barədə dua edib düşünmək üçün Adelin zamana ehtiyacı vardı. O necə Metsuya getmirəm deyə bilərdi? Bəs digər əsirlərin ölümünə səbəb olacaq seçimi necə edə bilərdi? Bunu bilməmişdən əvvəl o Metsunun hərbi zabitlərlə yanaşı oturduğu otağa aparıldı. Onlar içəri girəndə komandir Adelin qulağına pıçıldadı. Unutma. Əgər sizlərdən biri onunla getsəz, mən dustaqların hər birini öldürəcəm. Yalnız onları deyil, and içirəm ki, Metsunu da öldürəcəm. Mən onu da öldürəcəm. Onun buz kimi sözləri bütün dediklərini sadəcə bir hədə-qorxudan fərqli bir şey olduğunu göstərərək Adelin boynunun arxasını soyutdu. Adel Metsunun gözlərindəki ağrını görə bilirdi. O necə də yenidən həyat yoldaşı və qızı ilə olmağının həsrətini çəkirdi. Son 3 ay onun üçün bir ömür kimi görünmüşdü, lakin indi ümidi vardı. O həmçinin qərarlı görünürdü ki, və Adel bilirdi ki, artıq Metsu otağı onlarsız tərk etməyəcəyinə öz ürəyində qərar vermişdi. Adel yalnız gücü olsun deyə dua edə bilirdi. Zabit özünü cənab Seyid kimi təqdim etdi və tərəddüdsüz soruşdu. Adel, siz Metsu ilə getmək yoxsa Salobidə qalmaq istəyirsiniz? Adel sözbəsöz bu sualın veriləcəyini bilirdi.
ona dəqiqliklə necə cavab verəcəyinə göstəriş verilmişdi. O danışmağa çalışdı, lakin onun dodaqları səssizcə tərpəndi. Cənab Səid sualı bir balaca hündürdən təkrar etdi. Adel, siz Metsu ilə getmək istəyirsiniz, yoxsa Salobidə qalmaq? Adel birbaşa cavabın niyə bu qədər uzun çəkdiyini düşünən Metsuya baxdı. Metsu qəhərlənərək, mən səninlə gedə bilmərəm, deyəndə göz yaşlarını saxlaya bilmədi. Metsu oturduğu stuldan atılaraq Adelin yanına qaçıb, niyə, deyə soruşmağa hazır idi, lakin Səid onu cavab verməyə qoymayaraq saxladı. Səid dərhal həmin sualı Kristinaya da verdi. Adel qızının necə cavab verəcəyini bilməyərək ona baxanda hələ də ağlayırdı. Onun Kristina ilə bunu müzakirə etməyə vaxtı olmamışdı və əgər onlardan biri Metsu ilə getməyə qərar versəydi, Adel əmin idi ki, onlar bütün əsirləri və Metsunu öldürəcəklər. Axı onun 9 yaşlı qızı bu cür qətiliklə atası ilə getməməyə necə razı ola bilərdi? Ata, mən səninlə gedə bilmərəm, bağışla, deyə Kristina bütün qüvvəsi ilə atasından üzr istəməyə və vəziyyəti izah etməyə çalışaraq hönkürtü ilə ağladı. Cənab Səid kobudcasına müdaxilə etdi. Budur, biz qutardıq. Bizim bu məsələ haqqında deyəcəyimiz bir söz yoxdur, anladınız? Bir-birinə heç bir söz pıçıldamasınlar deyə ciddi nəzarət altında göstərişlər verilərək Adel və Kristinaya Metsu ilə olmaq üçün 5 dəqiqə verdilər. Onların əmrlərinə məhəl qoymayaraq Adel onları eşitməsinlər deyə dua edərək yavaşca danışdı. Metsu, mən belə cavab verməliydim. Əgər səninlə getsək, başqalarını öldürəcəklər. Öldürəcəklərlə bizi hədələdilər. Xahiş edirəm, mənə nifrət etmə. Nə qədər ki sağam, heç bir zaman ümidimi itirməyəcəm. Mən bilirəm ki, gün gələcək və biz yenidən birlikdə olacağıq. Metsu Adelin gözlərindəki ağrını görərək və hətta onun cəsarətinə məftun olaraq gözəl həyat yoldaşına baxdı. Burada deməyə bir söz qalmamışdı. O sadəcə ailəsinə baxıb cavab verdi. Mən başa düşürəm. Ümiddən yapışaraq. Görüş başladığı kimi tez sona yetdi və Adel ilə Kristina otaqdan çıxarıldılar. Adel arxaya dönməyə başlayaraq Metsuya son dəfə baxmaq istədi, lakin komandir Adelin böyrünə yumruq vuraraq tutdu. Yenə ona baxırsan, deyə o pıçıldadı. O sadəcə İsa'nın övladıdır, o donuzdur. Ümidləri alt-üst olaraq Adel gələcəkdə nələrin baş verə biləcəyini düşünürdü. O sadəcə ağlaya bilirdi. Növbəti həftələrdə o yenə də bir gün Metsu ilə birləşəcəyi ümidindən yapışmışdı. Bu sonsuz əsirlik ağrısını yüngülləşdirməkdə ona yardım edirdi və hətta uzaq bir arzu olsa da belə nədənsə yapışacağı bir şey idi. Sonra aprelin 10-da onun arzusu dəhşətə çevrildi. Adel, komandir sözünə başladı. Mən səninlə nə edəcəyimə qərar verdim. Sən məni çox kədərləndirdin və problem yaratdın. Mən qərara gəlmişəm ki, kişilərin birinə səninlə evlənməyə icazə verim. Ola bilsin ki, o sənə nəzarət edə biləcək. Adel buna inana bilmirdi. Mən heç kimlə ailə qura bilmərəm. Mən artıq Metsuya ərə getmişəm. Mən sənə demişdim axı. Metsu kişi deyil, o donuzdur və mən onun səninlə nigahını qəbul etmirəm. Əgər sənin üçün sevdiyim kişi ilə evlənməkdən imtina etsən, onların hamısını icazə verəcəm ki, səni zorlasınlar. Komandir daha heç bir bəhanə qəbul etmədi və Adel onun sərt baxışlarından bildi ki, o ciddi deyir. Heç bir qurtuluş ola bilməzdi. Adel digər qadın əsirlərin yanına qayıtdı və ona yardım etmələrinə yalvardı. O bilirdi ki, demək olar ki, onlar heç bir şey edə bilməzlər, amma heç olmasa onunla birlikdə məcburi niha qarşı etiraz edəcəklərini ümid edirdi. Amma onlar öz həyatlarına görə qorxaraq sakit qalmışdılar. Nəhayət onlardan biri ona dedi. Əgər sən onlardan birinə ərə getməsən, onlar bizim hamımızı zorlayıb öldürə bilərlər. Adel ölümcül olmuşdu. O bu qadınların tərəfini saxlamaqdan o qədər yorulmuşdu və indi özünü ona xəyanət olunmuş kimi hesab edirdi. O hönkürtü ilə ağlamağa başladı. Necə olur ki, siz məni bir əşya hesab edib özünüzü xilas etmək üçün satırsınız? Digərləri bir-birinə yapışaraq və ağlayaraq yalnız üzr istəyə bilirdilər. Onlar bilirdilər ki, bu onlardan hər hansı birinin məcburan ərə veriləcəyi son hal olmayacaq. Kristina ilə birgə məcburan Adelin yeni əri olan Alminin yanına köçürüləndə Adel düşünürdü ki, bundan daha pis bir vəziyyət ola bilməz. Amma vəziyyət daha da pisləşdi. Bir neçə aydan sonra Adel hamilə qaldı. Yeni həyat. Oktyabrdan Adelin emosional vəziyyəti daha da bərbadlaşdı. Adel sanki sonu olmayan çuxura doğru getdiyini hiss etdi. Bu bədheybətlər onun oğlunu və anasını öldürmüş və onu dəfələrlə mərhəmətsizcəsinə döymüşdülər. İndi o Metsu ilə yenidən birlikdə olacağı ümidini də əlindən aldıqlarına inanırdı.
Əsir alındığı həmin dəhşətli gün başlayan nifrət onun daxilində olan yeni həyatdan daha sürətlə inkişaf edirdi. O ağlayaraq ümid axtarırdı, amma tapa bilmirdi. O hətta bətnində olan günahsız körpəni belə sevə bilmirdi. Adil üçün bu, onun əlindən aldıqlarının hamısını xatırladan bir şey idi. Mən onlara daha əlimdən bir şey almalarına izin verməyəcəm, deyə o qərar verdi. O tək qalmasını gözlədi. Sonra o mətbəx piştaxtasından bıçağı götürdü. Hadisələrin bu dərəcəyə gəlib çatdığına inanmaq çətin idi. Nə üçün yalnız onun belə bir ümidsizlik yaşadığını öz-özünə sual verdi. O bilirdi ki, Allah onu xilas edib, amma artıq yaşaya bilməyəcəyini hiss edirdi. Bıçağı yavaşca qarnına tutaraq gözlərini bağladı və Allahın onu bağışlamasını dilədi. Ana, dayan! Kristina otağa girəndə qışqırdı və bıçağı anasının əlindən aldı. Adil hönkürtü ilə yerə yıxıldı. Kristina da anasının yanında ağlayırdı. Ana, nə edirsən? Sən özünə bunu edə bilməzsən. Bu uşağın heç bir günahı yoxdur, o məsumdur. Adilin həyatı puç olmuşdu. O saatlarla ağladı. Kristinanın sözləri ürəyində və canında cingildəyirdi. Adil ona girov alanların nifrət etməsinə görə tövbə edib, onu bağışlaması üçün Allaha yalvardı. Cihad döyüşçülərinin ona etdiyi kimi, qəzəbin də məsum həyatı az qala məhv etdiyini anladı. Bu, ayıldan bir həqiqət idi və həmin an onu incidənləri bağışladığını hiss etməsə də, o bilirdi ki, Allahın lütfünün onun ürəyində işləməsinə izin verməlidir. Onun nifrəti artıq indi yaşamağa başladığı Allahın məhəbbətinin şəfa verici gücünün qarşısını almışdı. Adil bətnini əzizləməyə və onun daxilində olan yeni həyatla danışmağa başladı. Körpənin qız olacağına inanaraq onun adını Sara qoydu. Sara, xahiş edirəm, məni bağışla. Xahiş edirəm, ananın günahlarını bağışla. Sən heç bir səhv etməmisən. Sən belə pis bir vəziyyətə baş verən yaxşı bir şeysən. Mən səni sevirəm. O dua edib Sara ilə danışarkən sanki qara buludların çəkildiyi görünürdü. Əvvəl Adil doğulmamış körpəni daha bir düşmən, onun öz oğlunun qatilinin övladı hesab edirdi. İndi isə anladı ki, bu onun körpəsi və Allahın yaratdığıdır. O, hər iki qızını qucaqlayanda həmin əlaqələr yarandı. Növbəti gün Adil Metsu ilə bir əlaqə saxlamalı olduğunu anlayaraq bir kağız parçası götürdü. O, bütün baş verənləri ona çatdırmalı və ondan üzr istəməli idi. Hətta Adil'i artıq həyat yoldaşı hesab etməsə də, onu başa düşüb ona qarşı çıxmayacaq. Adil onu sevirdi və birləşmələrini səbirsizliklə gözləyirdi. O, yazarkən göz yaşları mürəkkəbə qarışdı və məktublarda qaralama yaratdı. Hətta o Metsu'nun bunu oxuya bilib bilməyəcəyini düşünürdü. O 6 səhifəli məktub yazdı. Adil üçün bu, həyatında yazdığı ən ağırlı və vacib sevgi məktubu idi. O, məktubun Metsu'ya çatdırılması üçün bir imkan yaranmasına dua edərək məktubu səliqə ilə büktü və gizlətdi. Dekabrın 24-də bütün əsirləri Hind qozu plantasiyasında işləməyə məcbur etdilər. Bu xüsusilə də indi artıq 6 aylıq hamilə olan Adil üçün çətin iş idi. Lakin məhbuslar həmçinin Milada bir gün qaldığını anladılar və hər biri son bayram xatirələrini yada saldı. Həmin axşam Adil yavaşca dodaq altında səssiz gecə melodiyasını oxumağa başlayanda başqaları da ona qoşuldu. Tezliklə hamı mahnının sözlərini oxumağa başladı və sərt baxışlı gözətçilər onları şübhə ilə dinləyirdilər. Hər biri Məsih haqqında ənənəvi milad mahnısını oxuyarkən təhlükəni hiss edirdi. Onlar da ölə bilərdilər, amma heç birinin vecinə deyildi. Oxumağın verdiyi sevinc cəzalandırılmağa dəyərdi. Onlar axşama qədər oxuyub ailələri haqqında xatirələrə daldılar. Onların bədənləri əsir idi, lakin göylər üçün oxumağa davam etdikcə canları azad olurdu. Növbəti gün onlar məhbus olduqlarına qüssələnərək, lakin keçirdikləri xoşbəxt anlara baxaraq kədər və sevinc gözyaşları tökdülər. Onlar sahələrdə keçirdikləri milad bayramlarını unuda bilməzdilər. Martın 18-də Sara dünyaya gəldi. İndi artıq uşaq doğulanda Kristina anasına "Sən xilas olmağa çalışmalısan, yalnız sən və Sara. Sən buradan getməlisən. Əgər sən getməsən, biz hamımız burada öləcəyik" deməyin vaxtı gəldiyini hiss etdi. "Kristina, mən səni burada qoyub gedə bilmərəm. Mən heç vaxt səni atmayacağam", deyə Adil qızını inandırdı. "Ana, məni dinlə. Sən getməlisən", deyə inadcıl 10 yaşlı qız yalvardı. "Almin heç vaxt bizim bir yerdə yaşamağımıza izin verməyəcək. Amma əgər sən və Sara getsəz, o sizin mütləq qayıdacağınızı düşünəcək. Amma sən bunu edə bilməzsən. Sən atamın yanına getməlisən. O mənim dalımca qayıdacaq. Bu bizim yeganə ümidimizdir."
Adel qızının düz dediyini bilirdi, lakin onun necə bu cür fikrə gəldiyini bilmirdi. Hətta o, Metsunun onu gəlib aparacağını belə bilmirdi. İndi Sara da vardı. Hələ də bir çox suallarla dolu, Adelin sadəcə xilası planlaşdırmağa heç bir cəsarəti yox idi. Sonra apreldə Adel cavab tapdı. Adel çatdırmaq üçün imkan yaranmasına ümid və dua edərək artıq 6 ay idi ki, Metsuya məktub yazıb saxlamışdı. Bir gün orta çağı bəzi uşaqlar onların kəndinə baş çəkərkən imkan yarandı. Adel uşaqlardan birini tanıyırdı və sakitcə onların oynadığı yerə yollandı. O cəld məktubu tanıdığı uşağa verdi və məktubu Metsuya çatdırıb çatdırmayacağını dəqiqləşdirdi. Uşaq məktubu götürdü və başı ilə razılığını bildirdi. Adel məktubun Metsuya çatdırılması, Metsunun onu bağışlaması. Ona hələ sevmiş olması üçün dua edərək evə qayıtdı. Hər gün Adel narahat halda baş çəkmək üçün uşağın gələcəyini gözləyərək kəndin otayına diqqətlə baxırdı. Bir neçə gündən sonra onun gözləməsinə son qoyuldu. Sən Metsunu gördün, sən ona məktubumu verdin, deyə o məktubu verdiyi uşaqdan cəld soruşdu. Bəli, mən məktubu Metsuya verdim. Mən məktubu verəndə o da mənə bunu verdi. Qız ona məktubu verəndə Adel heyrətə gəldi. Metsu hətta məktub almamışdan əvvəl ona məktub yazmışdı. Onun Metsuya yazdığı məktubu saxladığı kimi rəngi getmiş və kənarları sürtülmüş zərfə baxanda deyə bilərdi ki, bu məktub da uzun müddət saxlanmışdı. O, məktubu yerindəcə oxumaq istədi, amma tez fikrini dəyişdi. Bəs Metsu ona nifrət etsə necə? Bəs əgər o başqa bir qadınla evlənmişsə nə olar? Adel evə qayıdıb məktubu açmaq üçün zərfi cıranda emosiyaları təlatümlü idi. Gözləri, sözləri görəndə ürəyə çırpındı. Adel, sənin 10 kişidən 10 övladın ola bilər. Amma mənim həyat yoldaşım olaraq qalacaqsan. Pastorun sənə nə dediyini xatırlamırsan? Bizi yalnız Allah ayıra bilər. Mən səni sevirəm. Metsu. Adel sualına cavab tapdı. O, öz xilasını planlaşdıra bilərdi. Xilas olmaq və qurtulmaq. 2 ay ancaq olardı ki, iyunun 18-də Almin Adelə qonşu kənddə yaşayan qohumlarını ziyarət etməyə icazə verdi. Adel Saranı möhkəm tutaraq kiçik bərəyə minəndə Kristinadan yapışdı, amma Almin Kristinanı arxaya çəkdi. O burada qalır. Adel Alminə yalvardı ki, Kristina da onlarla getsin, lakin o qoymadı. Mən Kristinasız getmirəm, deyə o təkid etdi, lakin Almin heç tərpənmədi də. O bilirdi ki, əgər Kristina da onunla getsə, arvadı qaçacaq. Amma bu Kristinanın planlaşdırdığı kimi oldu. O, anasını qucaqlayaraq qulağına pıçıldadı. Xahiş edirəm, ana. Xahiş edirəm. Söz ver ki, Sara, sən atamın yanına gedəcəksiniz. Xahiş edirəm, yalvarıram. Mənə heç nə olmaz. Adel Kristinanı necə tək buraxa biləcəyini düşünərək daha bərk qucaqladı. Amma Kristinanın yalvarışı birbaşa onun ürəyinə toxundu. Qızının necə bu qədər cəsarətli olduğuna təəccüb edərək Adel onu öpdü və sağollaşdı. O bilirdi ki, bəlkə də bir müddətə qızını son dəfə görür. Bəlkə də həmişəlik. Adel yavaşca Kristinanın uzaqdan gözdən etdiyini seyr edərək, qayığın getdiyi tərəfə əks istiqamətdə durdu. O Saranı qucaqladı və özünə düzgün qərar qəbul edib etmədiyi sualını verərək ağlamağa başladı. Onun uzaq qohumlarını ziyarət etmək kimi bir niyyəti yox idi. Almin onun qaçıb canını qurtardığını anlamamışdan əvvəl o tez Metsunun yanına yollana bilərdi. Sonra onlar bir tər Kristinanı geri ala bilərdilər. Metsunun qaldığı yerə çatmaq Adel üçün bir həftə çəkdi. Səyahət uzun və çətin idi və Adel Alminin onun nə edəcəyini öyrənməsindən qorxaraq həmin vaxta qədər Metsu ilə hər hansı bir əlaqə saxlamaqdan vaz keçdi. O qonaq evinin arxa otağında çarpayının üzərində narahatlıq içərisində gözləyərək, sakitcə Saranı tutaraq oturmuşdu. Metsu doğrudanmı məni istəyəcək? Bəs Sara necə olacaq? O dayanmadan özünə bu sualları verirdi. Adel indi azad olsa da hələ də özünü əsir hiss edirdi. Bundan daha da pisi o özünü satqın kimi hiss edirdi. O başqa bir kişi ilə evlənmiş, qızını orada qoyub gəlmişdi. Metsu onu necə bağışlaya bilərdi? O dəfələrlə verdiyi qərarları özlüyündə götür-qoy edərək yuxuya gedənə qədər ağladı. Adel qəfildən Metsunun evə giriş səslərini oyandı. O titrəyərək çarpayıda oturdu. Sonra hələ yatmış olan Saranı tez qucağına alıb ayağa durdu. Qəfildən dəhşətli bir səhv etdiyini düşünərək cəld evdən qaçmaq istədi. O hara gedəcəyi haqda belə düşünmürdü, sadəcə qaçardı. Metsu ilə üz-üzə gələ bilməzdi. Lakin o qapıya çatmamış, Metsu içəri girdi. Heç bir an belə duruxmadan o həyat yoldaşının yanına yaxınlaşdı və sevinclə onu qucaqladı. Sonra o Adelin qucağında tutduğu körpə qıza baxdı və gülümsədi.
Hə, indi bu bizim yeni qızımızdır, dedi. Adel çoxdan gözlənilən qovuşmanı əzizləyərək ağladı, amma bu sevinç gözyaşları idi. Adel həmişəlik Metsudan tutmaq, onu qucaqlayan güclü əllərinin təhlükəsizliyindən zövq almaq istəyirdi. Amma bilirdi ki, Metsu getməlidir. Adel bilirdi ki, Kristinanı qurtarmamış o rahatlıq tapmayacaq. Adel günlər keçdikcə Metsu və Kristina barədə heç bir söz eşitməyərək əsəblik içində gözləyirdi. Bəs əgər onlar Kristinanı öldürüblərsə necə? Bəs Metsu ölübsə? Bunların hamısı mənim günahımdırmı? O Allahdan təskinlik istəyərək fikrində daim yaranan bu əziyyət verən suallara qarşı mübarizə aparmağa çalışırdı. Adel 18 aylıq əsirlik dövründə ümidsiz şəkildə nəzərdən qaçırdığı ona tanış olan müqəddəs yazıda təskinlik tapdı. Adel cihad əskərlərinin onun Bibliyasını cəngəllikdə necə hissələrə parçalayıb atdığını xatırladı. Adel yenidən Filiplərə 4:13-ə qayıtdı və adəti üzrə sözləri ucadan oxudu. Məni möhkəmləndirən Məsih vasitəsilə hər şey etməyə qadirəm. O bu ayələri son dəfə oxuduğu vaxtı xatırladı. Bu, hücum günü kəndlərinin arxasındakı təpə idi. O vaxtdan bəri bir ömür keçmişdi və Adel cəhənnəmə gedib qayıtmışdı. O bilirdi ki, dəhşət hələ bitməyib və öz qızına xəyanət edib etmədiyini düşünərək Kristina barədə fikirləşməyə bilmirdi. Adel Kristinanın Metsu ilə olduğunu və dərhal ona qoşulmalı olduğunu öyrənəndə artıq Metsunun gedişindən 2 həftə keçirdi. Onlar nəhayət birləşə bilərdilər, bir ailə ola bilərdilər. O Metsunun Kristinanı qurtara bildiyinə görə Allaha minnətdarlığını bildirəndə sevinç gözyaşları axıtdı. Amma indi o düşünürdü. Almin onları geri qaytarmaq üçün nələrə əl ata bilər? Epiloq. Biz Adel ilə söhbət edəndə, o Metsu ilə müjdəçi olmağı öyrənərək gizli Bibliya məktəbində oxuyurdular. Qaçıb canını qurtardığından bir neçə ay keçmişdisə də, Adel və onun ailəsi bir çox könüllü müsəlmanların yardımı ilə onları izləyən Almindən qaçırdılar. Bir neçə dəfə Adel az qala əsir götürülmüşdü. Adel azad olması ilə 2 əsas məsələnin öhdəsindən gəlməli idi. Birincisi, onun fikrincə heç vaxt edə bilməyəcəyi bir iş idi. Bir məsihçi olaraq o bilirdi ki, cihad əskərlərini bağışlamalıdır. Çətin proses onun hamiləliyi, Kristinanın ona körpə Saranın heç bir təqsiri olmadığını, günahsız olduğunu xatırlatması ilə başladı. Adel bilirdi ki, mən bağışlayıram deyə bilər, lakin onlar əsl bağışlanmanın yer tutduğu Adelin ürəyinə nüfuz etməli idilər. Onun xilas olunduğundan sonraki aylar ərzində Adel vaxtının çoxunu duada keçirirdi. Adel onu incidənlərin xilası və ailəsi üçün dua edirdi. O bilirdi ki, bu onları ürəyində bağışlamaq üçün açar idi. İkinci məsələ də eyni dərəcədə çətin idi. Adel özünü bağışlamalı idi. Alminlə məcburi evliliyinə görə çox vaxt özünü satqın hiss edirdi. Təəssüf ki, digər məsihçilər bunu özünü təqsirləndirmə hesab edirlər və bu fikir ona narahatlıq verərək, xüsusilə də azad olduğu dövrdə onu təngə gətirmişdi. Bəzən o inanırdı ki, Metsu və digər məsihçi dostları onu məcburi evliliyinə görə özlərindən uzaqlaşdıracaqlar. Bəzən də bu daxili çaxnaşma onun tab gətirdiyi fiziki təhqirdən daha çətin görünürdü. Adel əsirlikdən gələndə Metsuya kömək edən və həm yerli, həm də beynəlxalq səviyyədə ona yardım etmək üçün işləyən məsihçi missioner cütlüyü tərəfindən istiqamətləndirildi. Adel həyat yoldaşına yaxınlaşanda Rəbb onun ruhunu canlandırdı və onun ağzından çıxan ilk sözlər "Adel, sən satqın deyilsən" oldu. Onun sözlərini eşidərək Adel düzüstə yerə çöküb ağladı. Həmin günlərdə özünü bağışlamağa başladı. Adel və Metsu onunla əsir olanların azad olması üçün çalışmağa davam edirdilər. O ruhən hiss edir ki, bu səhifələrdə qeyd edilən bəzi insanlar bugünə qədər hələ də əsirdirlər. O dua etməyimizi bizdən xahiş edir.